Декабрын 25-ində Азербайджан Бейнахалк Банка Ашык Сәхімдар Жәмиятінің сәхімдарларының имуми йығынжағы кешіріліп. Йығынжақта Бакының идара хейеті сәдірінің тәйінатты мәсәләсінә бақылып. 2018-ci ilin martından bu vəzifəni müvəqqəti icra edən Abbas İbrahimov Azərbaycan Beynəlxalq Bankının idarə heyətinin sədri vəzifəsinə təyin olunub. Səhmdarların ümumi yığıncağında bankın törəmə məsələlərinə dair bir sıra məsələlərə də baxılıb və müvafiq qərarlar verilib. Eyni zamanda Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin fəaliyyət göstəricilərinə, o cümlədən 2018-ci ilin 11 ayı üzrə maliyyə nəticələrinə dair hesabata münasibət bildirilib. Hilton Baku otelində yanğın baş verib. Məlumata görə hadisə otelin mətbəxində qeydə alınıb. Yanğına qısa qapanma səbəb olub. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 3 yanğın söndürən maşını cəlb edilib. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə otelin mətbəxində tüstülənmə baş verməsi barədə Dövlət Yanğından Mühafizə Xidmətinə məlumat daxil olub. Dərhal hadisə yerinə yanğın söndürənlər cəlb olunub. Yanğın söndürənlər hadisə yerinə çatanadək otelin işçiləri tərəfindən tüstülənmənin qarşısı alınıb. Rusiyanın İrəvandakı səfirliyi qarşısında aksiya keçirilib. Aksiyada Rusiya ordusunun Ermənistandan çıxarılması tələb olunub. Az sayda aksiya iştirakçılarının fikrincə, ölkənin hazırki rəhbərliyi Rusiya barəsində əvvəlki hökumətlərin siyasətini davam etdirir. Qərb tərəfdarları Rusiyanın 102-ci hərbi bazasının Ermənistan ərazisindən çıxarılmasını tələb edirlər. Aksiyaya toplaşanlar öz tələblərini 2015-ci ildə Rusiyalı hərbiçi Valeri Permayakov tərəfindən Gümrüdə Avetisyan ailəsinin qətli, həmçinin bu yaxınlarda qadının öldürülməsi ilə izah ediblər. Onların fikrincə, 102-ci hərbi baza yalnız Ermənistan vətəndaşları üçün deyil, həm də erməni dövləti üçün təhlükədir. Dekabrın 25-də KXCP qərargahında müxtəlif siyasi təşkilatların və ictimai-siyasi xadimlərin zirvə toplantısı keçirilib. Azərbaycan Milliyyətçi Demokrat Partiyasının lideri, sabiq Daxili İşlər Naziri İskəndər Həmidovun təşəbbüsü və təşkilatçılığı ilə baş tutan toplantıya 100-ə yaxın siyasi qatılıb. Dərmi masada 20-ə yaxın partiyanın sədri iştirak edib. Müsavat və AXCP-dən başqa bütün tanınmış müxalif partiyalar toplantıya qatılıblar. Zirvə toplantısının mövzusu Azərbaycanda mövcud ictimai-siyasi vəziyyət və müxalifətin vəzifələri olub. Zirvə toplantısının aparıcısı İskəndər Həmidov ölkədə yaranmış ictimai-siyasi vəziyyəti geniş təhlil edib və müxalifətin yaranmış vəziyyətdə atmalı olduğu addımlardan danışıb. Kolumbiya parlamentinin Xarici İşlər, Təhlükəsizlik və Milli Müdafiə üzrə 2-ci komitəsi Dağlıq Qarabağ münaqişəsinə dair qətnamə qəbul edib. Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, sənəddə Azərbaycanın ədalətli mövqeyinə dəstək ifadə olunub. Qətnamə Azərbaycan Respublikasının Bokotodakı səfirliyinin müvəqqəti işlər vəkili Həmid Zeynalova rəsmi olaraq təqdim edilib. Qətnamədə Kolumbiya Respublikası ilə Azərbaycan Respublikası arasındakı iki tərəfli münasibətlərin vacibliyi vurğulanıb. Ermənistan Respublikasının Azərbaycana qarşı təcavüzü nəticəsində Azərbaycan Respublikasının Dağlıq Qarabağ və digər 7 rayonunun Ermənistanın ölkəmizə qarşı təcavüzü nəticəsində işğalı, habelə Azərbaycan əhalisinin etnik təmizlənməyə məruz qalmasından Kolumbiya tərəfinin narahatlığı qeyd edilərək Ermənistanın bu aqressiyası pislənilib və dünya ictimaiyyətini bu hadisələrin insanlığa qarşı cinayət kimi qiymətləndirilməsinə çağırılıb. Həmçinin Azərbaycan torpaqlarının indiyədək işğal altında qalması və Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin indiyədək öz həllini tapmadığına görə Kolumbiya tərəfinin dərin təəssüfü vurğulanıb və bu münaqişənin dövlətlərin ərazi bütövlüyü və beynəlxalq tanınmış sərhədlərin toxunulmazlığı prinsipləri həmçinin münaqişə üzrə qəbul olunmuş beynəlxalq hüquqi sənədlərin, o cümlədən BMT Təhlükəsizlik Şurasının məlum qətnamələri əsasında sülh yolu ilə həll edilməsinə çağırıb. Azərbaycan vergi qanunvericiliyində vergidən yayılmanın qarşısının alınması ilə bağlı vergi xəbərçiliyi nəzərdə tutulub, amma bununla bağlı mükafatlandırma mexanizmi yoxdur. Bunu mətbuat konfransında Vergilər Nazirliyinin Vergi Siyasəti Departamentinin baş direktoru Samirə Musayeva deyib. Samirə Musayevanın sözlərinə görə gələcəkdə bununla bağlı mükafatlandırma tətbiq oluna bilər. Onun sözlərinə görə vergidən yayınma hallarının qarşısını almaq məqsədi ilə ictimai məlumatlandırma whistleblow mexanizmi beynəlxalq təcrübədə geniş tətbiq olunur. Whistleblow pozuntular barədə dövlət qurumlarına və ya ictimaiyyətə məlumat vermə deməkdir. Whistleblower isə pozuntu barədə məlumat verən şəxs deməkdir. Bu şəxslər həm də informator adlanırlar.